ey torpaq, gəl mən danışım sən qulaq as. Eşidirsən mi gəlir həm bağırdı, həm bu avaz. Bilirəm tərkibində vardı şəhid məzarları və bir də görmüsən bu özünə qəbir qazanları. Sənə görə nə qədər getdi can, amma ki dəyər buna. Ölümünə doğru gedər addım atsa əgər bular. Bizim bu torpaqlara düşmən indi mi varisdi? Onlara qan utduran İbrahimov mübarizdi. O cürünə oğul getdi, vətən çağırmışdı deyə. Tapılan məktubunda vətən yazılmışdı deyə. O burada olmasa belə hər zaman bu qəlbimizdə. Qarabağı geri qaytarsaq qalmayacaq dərdimizdə. Nə qədər etsəm belə az millətə, sözümü dərk edə bilər azı min nəfər. Bəlkə də bir dəfə geri dönüb anlasaq, yaşamaq olarmı hərbiçi olmasa. Qurban oldum mən sana burada, doldum qəm sara oradan bura görsən. Burada soyuqdur hər yan dağ dərə. Neçə vaxtı gözləyir hamınızı ağ dərə. İrəli gedə gedə təpələri səngir al. Bilirəm təkdir o darıxır zəngilan. Mən axı kimə danışım qoca dərdimi? Onu da bilmərik yama xoca vəndini. Nə qədə olsa da hər gün əziyyət, Füzulidə yaranıb gərgin vəziyyət. Döyüşün ortası qan dolu hər tərəf. O qədə həsrət amaq dama tər tərə. Özünə gəl tez dayanma cəl dayıl. Düşməni məhv elə bizimdir Cəbrayıl. Azərbaycan ordusu yüksəyə qalxacaq. Erməni əskəri bizdən qorxacaq. Özünü qorumağa qadir bizindir. Yəni ki bil bunu, Qarabağ bizimdir. Qurban oldum mən sana burada, doldum qəm sara oradan bura görsən mən.